Mervan xanım, bir neçə gün öncə Milli Məclisin deputatı Tahir Kərimli bildirib ki, himnimiz çox uzundur və müəyyən səbəblər göstərib ki, onu qısaltmaq lazımdır. Siz necə düşünürsünüz? İllərlə, yəni dilimizin əzbəri olan, yəni bizi, vətəni bizə sevdirən bir himni sizcə qısaltmağa ehtiyac var? Yox, qısaltmağa ehtiyac qətiyyən yoxdur. Bu Tahir Kərimlinin özünü gündəmə gətirmək üçün olan bir problemidir ki, işıqlandırıb. Bilirsiniz, bizim deputatların başqa işləri olmadıqlarına görə, yəni potensialları çox zəif olduğuna görə üzdə olan məsələlərdən yapışıblar. Düzdür, həmin gündə Milli Məclisdə Azərbaycan dövlət atributları müzakirə olunasıydı və orada dəyişikliklər qeyd olunmalıdır. Tahir Kərimli bu bir neçə il öncə də bu məsələlərə toxunmuşdu, o himnlə bağlı, himnin sözləri ilə bağlı məsələlərə toxunmuşdu, lakin bu öz əksini tapmamışdı. Yenə də bu dəfə də o himnin minor üzərində qurulmasını əsas götürdü və 4 dəqiqə səslənməsini önəmə gətirdi. Mənə çox qəribə gələn faktdan biri də odur ki, onun bu sözlərinə ilk olaraq bəstəkar Nailə Mirməmmədli cavab verdi. Yəni, bu məzmunsuz bir söhbətdir. Azərbaycan himni illərlə xalqımızı, evladlarımızı vətənpərvərlik ruhunda tərbiyə eləyən bir himdir və bu tərbiyə öndədir. Həmişə bunu vətənpərvərlik öndədir bu himdə. Bu himdə necə deyə bilərəm ki, yəni vətənə sevgi var, ölkənin qorunmasına ürək məhəbbəti var. Yəni, hiss olunursan ki, bu ürəyin dərinliklərindən gələn bir şeydir və bir də Dahi Üzeyrin bəstəsidir bu. Yəni dünyanın heç bir bəstəkarı, bugün biz kim də istəsə, dünyanın heç bir bəstəkarı Üzeyir kimi himn bəstələyə bilməz. Yəni götürək biz dünya himnlərini. Əslində mən bütün dünya ölkələrinə hörmətlə yanaşıram. O mənada demirəm, amma himnləri müqayisə edək. Təntənəlik var, o vətənpərvərlik. Yəni hər bir sətrində, hər bir səslənən notunda bu duyulmaqdadır. Əlbəttə ki, Tahir Kərimli bunu çox böyük absurd edir. Xalq bunu qarşılamır. Yəni bir mənalı olaraq bu rəğbətlə qarşılanan bir proses deyil. Və bir də ona qayıdım, təzədən qayıdım o fikrə ki, Nailə Mirməmmədli onu reaksiya verib. Yəni bunlar belə istəyirdilər ki, adətən bizdə belə bir hadisə olur, bizdə belə bir olay olur ki, nəyisə dəyişiklik eləmək istəyəndə onu atırlar ortaya. Atırlar ortaya, görsün, ümumiyyətlə bu təkcə onların özlərinin deyil, bu xüsusi klanların işidir. Xüsusi klanlar bunu atırlar ortaya ki, görsünlər xalq necə reaksiya verir. Görsələr ki, əgər orada zəif reaksiya var, mütləq o himni dəyişəcəkdilər. Və bəstəkarı da elə mən dediyim kimi Nailə Mirməmmədli olacaqdı. Sadəcə mən o vaxta yazdım, sadəcə gecikdim, yoxsa elə şairin də adı məlum olacaq. Çünki özlərini biabrə eləyəcəkdilər. Düzdür, Nailə Mirməmmədliyə hörmətim var, bir xanım kimi, patriot xanımdır, yaxşı mübariz, amma bugün onun himn yazmaq vaxtı deyil. Ümumiyyətlə, Üzeyir Hacıbəyevdən sonra Azərbaycan himnini heç kim yaza bilməz. Şəhid ailələri onlara ayrıca 11 min manatı almaq tələbi ilə Milli Məclisin qarşısında aksiyalar keçirdi. Amma göründü ki, problem Milli Məclis səviyyəsində həll oluna bilmədi və artıq Prezident Administrasiyasının qarşısında aksiyalar davam edir. Siz necə düşünürsünüz? Əslində bu məsələnin kökü hardan qaynaqlanır? Əvvəlcə dedik ki, Milli Məclisin qarşısında bir neçə dəfə aksiyalar keçirdi. Milli Məclis də bilirik ki, ölkənin bir nömrəli qurumudur. Bütün icra sənədləri məhz Milli Məclisdə qəbul olunur və ölkənin qanunları burada qəbul olunur. Əgər ölkə qanunları burada qəbul olunursa və onun nəticəsi yoxdursa, biz nədən danışa bilərik? Və 11 min məsələsinə gəldikcə, bu Azərbaycan üçün böyük rəqəm deyil. Hansı ki, bugün milyardları Azərbaycandan oğrayıb aparanlar var. İstəyir ziyalar, istəyir cahangirlər, istəyir onların həyat yoldaşları. Yer gəlmişkən bu məsələyə də Cahangirin həyat yoldaşı tutulub. Amma buna da yaxşı baxmıram. Çünki Azərbaycanlı qadının hansı bir xarici ölkədə tutulması da bizə müsbət rəy gətirən bir hadisə deyil. Amma onun yoldaşının elədiklərinin nəticəsi idi o. Bu da yenə də gözdən pərdə asmaq üçün Azərbaycanda olan olaylar da hansısa bir məqsədlərə, hansısa bir klanlara xidmət edir. Yəni bu normal bir şey deyil. Amma bugün əgər onlar milyonları aparırlarsa, vətən üçün canından keçmiş evladların valideynlərinə, lap elə almış olsalar belə, o dövrün pulu ilə gəlin bugünü müqayisə edək. Tamamilə gəl, 5 manatdır, o vaxtın 5 manatı idi də həmin pul. O dövrlə bu dövrü müqayisə edək. Əgər bunun oğlu canından, qanından keçib vətən torpağını müdafiə edibsə, ailənin bir evladları da var da hətta, gediblərsə, əgər biz bugün onun anasına, onun qohumuna, yaxınına, həyat yoldaşına, nə bilmək evladına bu pulu bizim dövlət vermirsə, hansı insan gedər vətənpərvərlik ruhunda gedib döyüşər və yaxud vətən uğrunda mübarizə aparar?